Üç uşaqdan sonra Turalı həyat yoldaşından ayrılmağa nə məcbur etdi? Onu da apardıq həkimə, Gəncəyə. Bu dedi ki, aparın uşaqları, bundan ayrın. Uşaqları anadan ayrın? Hə, uşaqları ayrın, cılıza bu körpən ayrın. Və sənə qarşı bax belə olsun, uşaqları əlinə alınsaydı, sənə xəstəxana atardılar, sənə bax boşayardılar, sənə heç kim sənə yaxın durmazdı, sənə necə təsir eləyərdi? Uşaqları o xəstəlik barəsində, yəni mavi versəniz laf yaxşı olur da, yəni uşaqları qorumaq lazımdır. Onun danışdıqları niyə şübhə doğurdu? Sən nə desən, başqa qadına ailə qurmaq istəyirsən? Qarşı tərəflə görüşən komandamız nələrin şahidi oldu? Bütün bunlar sabah saat 12:50-də Afət Rahil qızının təqdimatında.